Əvvəlki dərsimizlə bağlı kəsrlərin e, toplanması, çıxılması, vurulması və bölünməsi, həmçinin qalıqlı bölmə, e, bölən zaman qalıqların cəmi. Bunlarla bağlı çətinliyimiz yoxdu ki, bizim. Aha. Deməli, bugünkü dərsimizdə müəllimlə biz vaxtımızı ayıracağı ədədin hissəsinin tapılması və hissəsinə görənin tapılması iki anlayışdır. Bir-birinə çox bənzəyən, amma bir-birindən fərqlənən bir qaydalardır. İki dənə qayda. Qəbul imtahanında bunların ikisindən bir sual düşür. Bəzi illər ədədən hissəsindən sual düşür, bəzi illər hissəsinə görənin tapılmasından. Amma keçən illərlə e, məsələ tərkibində hər ikisini salmışdılar. Yəni elə məsələnin şərtini qurmuşdular ki, orada həm biz ədədən hissəsini tapmalı idi, həm də hissəsinə görə ədəd tapmalı idi. Birinci başda ədədin hissəsini. Əgər bizə müəllimlər ədəd verilərsə, ədəd verildisə standart qayda budur. Ədəd verilsə, hissə soruşulsa, təoruşulsa. Məsələn deyək ki, ə, şagird testin 100 testinin 4/5 hissəsini yazdı. Deməli, ədəd verilib, 100 test Hissəni soruşur. 4/5 hissəsi və yaxud Elvin anbarda olan 488 kq meyvənin 4/3-ün satdı. Fərq eləmir. İstənilən formada məsələni tərkibini qura bilər. Amma yekun olaraq bizə əvvəlcə ədədi verməlidilər və bizdən hissəni soruşmalıdır. Əgər məsələnin tərkibində ədəd verilirsə, hissə soruşulursa, bir qayda olaraq bizə verilən həmin ədədi bölürük kəsrin hissəni göstərən kəsrin məxrəcinə, məxrəc. vururuq sürətinə. sürət. bitti. artıq bizim məsələmizin cavabı həll oldu. Elvin anbarda olan 488 kq meyvənin 4/3 hissəsini satdı. Deməli, 488-i böləcəm 4-ə, vuracağam 3-ə. 488 deməli böldüm 4-ə düşdü 122. 122. 122-ni də vurdum 3-ə, elə 366. Deməli, Elvin 488 kiloqram meyvənin 366 kiloqramını satdı. Bizim lazım olan məsələnin burasına qədərdir. Artıq bundan sonra məsələnin tərkibinə əsasən istənilən formula şərtini dəyişə bilər. Bizdən soruşa bilərlər ki, Elvinin anbarda Neçə kiloqram satılmış, satılmamış meyvəsi qaldı? Anbardaqı qalanı soruşa bilər. Tam hissəsi 488 idi. Onun 366-sını satdı, 122-si qaldı. Bizdən soruşa bilər anbardaqı nə qədər meyvə qaldı? 122. Soruşa bilər Ervin nə qədər meyvə satdı? 366. 3-cü məsələ şərti soruşa bilər ki, Ervinin satdığı meyvə anbardaqı qalan meyvədən nə qədər çoxdur? vəcis 66 kq satmışdı, 122 kq da anbarda qalmışdı. Deməli, satdığı meyvə anbarda qalan meyvədən 244 kq çoxdur. Artıq yəni bu qalanı sizə məsələnin şərtindən asılıdır. Bizə lazım olan bunu bura qədər gətirməkdir. Yəni əgər bizdən deməli ədədi veriblərsə, hissəni soruşularsa, bir qayda olaraq ədədi məxrəcə bölüb surətə vururuq. Bu qaydanın əksinə istifadə edə bilərik biz. Məhz birinci məxrəcə bölüb sonra surətə vur마ırıq. Birinci surətə vuraraq sonra məxrəcə bölürük. Yenə qayda dəyişmir. Məsələn biz ədədi məxrəcə bölüb surətə vursaq da cavab eyni alınacaq. Həmin ədədi ədədi birinci məxrəcə bölməyin. Birinci surətə vurum. Surətə vurum, sonra bölün məxrəcə. Yekunda məxrəci həmişə bölün, məxrəc. Surətə isə həmişə vurun bu artıq bizim oldu ədədin hissəsinin tapılması düsturudur. qaydamızın birincisi. ikincisi. əgər bizə hissə verilirsə, yəni ədəd yox. bizə hissəni verirlər, soruşurlar ki, məsələn, 5-də 3 hissəsi 21 olan ədədi tapın. əvvəlcə bir də əvvəllər buna baxaq. 635 ədədinin 5-də 2 hissəsini tapın. bunu necə hesablayacağıq biz? 635-i birinci halı. Böləcəm 5-ə, vuracağam 2-yə. Deməli, böldüm 5-ə nə qədər düşdü? 1 2 7. 127. 127-ni də 2-yə vurdum. Elədi 254. Bu bizim birinci qaydamız. İkinci. Əvvəl 5-ə bölmərəm. Yenə həmən şey alınır. 635-i vuraram birinci 2-yə, sonra bölərəm 5-ə. Yəni fərq eləmir. Yaxında mən məxrəcə həmişə bölməliyəm. Surəti həmişə vurmalıyam. Surəti həmişə vururam, məxrəcə bölürəm. Fərq eləmək. 635-i 2-yə vururam, eləyəcək 1200. 1270. 1270-i 1270 də 5-ə böləndə düşəcək cavabım 254. Yekunda zəncir cavabım dəyişməyəcək. Ədədi verəndə, hissəni soruşanda qayda 1 qayda olaraq eynidir. Məxrəcə bölürəm, surətə vururam. Kəstirməllər bunun ikinci hissəsində. Əgər bizə ədədi yox bize hissəni verərlərsə. Yəni elə məsələlər olacaq ki, qəbul imtahanında verəcək elə məsələn, dükançı malın 5/2 hissəsini satandan sonra onun dükanında deyək ki, 90 kq mal qaldı. Əvvəldə nə qədər malı var idi? Və yaxud o nə qədər mal satdı? Bu formada məsələlər də çıxa bilər. Yəni yaşadında bizə hissəni verirlər. Hissə verilir, ədəd soruşulur. Deməli, ədədi soruşurlar, hissəni bizə verirlər. Əgər müəllimlər Hissəni veriblərsə, ədədi soruşularsa, bu zaman məsələ tam əksisi olacaq. Yəni biz birinci qaydamızda ədədi verəndə birinci qaydamız necə idi bizim? Qalxadan yuxarı. Ədədi verəndə, hissəni soruşanda mən ədədi surətə vurub məxrəcə bölürdüm. Burda isə əksinə surətə mən böləcəm, məxrəcə vuracağam. Məsələn, bizə verirlər ki, 6da 5 hissəsi 30 olan ədədi tapın. Hissəni veriblər. Bizdən ədədi soruşurlar. Deyir ki, 6-da 5 hissəsi 30dur. Bunun tam formasını soruşur. Tam ədədi soruşurlar. 30-u böləcəm bu dəfə surətə, yəni 5-ə vuracam məxrəcə. Bərabər 30-u böldüm 5-ə düşdü 6. 6-nı da vurdum 6-yla da 36. Bu birinci qayda, ikincisində yenə eyni formada 30-u bu dəfə birinci vururam məxrəcə, sonra bölərəm surətə. Yenə qaydamız eyni qədərdir. 30-u vururam 6-ya eləyəcək 3*6=18, 1800, 180, 180-i də bölərəm 5-ə, düşər cavabım 36. Yəni yekunda mənim qaydam dəyişməyəcək. Əgər mənə ədəd versələr, hissə soruşsalar, ədədi bölərəm, məxrəcə vururam, sonra tə. Yox, hissə versələr, ədəd soruşsalar, o zaman məxrəcə bölmərəm, məxrəcə vururam, surətə bölərəm qaydamızın e, məzmunu tam olaraq budur. İndi baxırıq məsələ üzərində. Yağmur 8/5 hissəsini yazdıqdan sonra onun yazdığı testlərin sayı 450 oldu. Bunun testi var imiş. Nə qədər olduğunu bilmirəm. Amma bilirəm ki 8/5-in yazdıqdan sonra onun yazdığı testlərin sayı 450 oldu. Yəni 8/5 hissəsi testlərin 450-i imiş. 450-ni Bölərəm əvvəlcə. Nəyə? Surətə vuranam məxrəcə. Məxrəcə bərabərdir. 450-ni bölərəm 5-ə düşəcək 90. 90-ı vururam 8-ə, 720. Deməli onun testlərinin sayı 720 idi. Deməli yenə bu məsələmizdə də məsələnin sonunda bizdən 3 formada tapşırıq soruşa bilərlər. 1-ci soruşa bilərlər ki, yağmurun cəmi neçə testi var idi? Cəmin neçə testi var idi? 720. 2-ci sualda vəcəhə bu məsələdə yağmurun yazmadığı neçə testi qaldı? 720 testi var idi. 450-sini yazdı. Onun yazmadığı məncə hesablaya bilərəm. Yazmadığı neçə testi qaldı? 720-dən çıxaram, aha, 720-dən çıxaram nə? 450-ni. Bitti, deməli qaldı nə qədər? 150, deməli 50, 500, 270. Səhv hesabladım, 270 ədəd deyəsən. Yaşında. 1-ci forma bu. Bizdən tapşırıqda soruşurlar ki, yağmurun yazmadığı neçə testi var. 2-ci ehtimal. Yağmurun cəminin testi var. Cəmin testi var 720. Yazmadığının testi var 270. 3-cü tapşırıq formasında nədir? Bizdən soruşurlar bəzən yağmurun yazmadığı testi yazdığı testindən nə qədər azdır. 450-sini yazıb. 270-ini də yazmayıb. 450-dən çıxıram 270-i, qalır 200, e, 100, e, nə qədər qaldı? 180. 180 tez çoxdur. Yəni bu məsələlərdə həm ədəd məsələlərində, həm hissə məsələlərində bura qədər olan hissəsi hamsında eynidir. İstər ədəd olsun, istər hissə olsun, bura qədəri hamsında eynidir. Ədəd verilsə isə. Amma burdan sonrası ki var, bu hər bir məsələdə dəyişir. Ya bizdən, məsələn, buna bənzər Hazırda elə məsələlər veriləndə satıcı deyirlər ki, məhsulun 5də 3 hissəsini sattı, onun anbarında 80 kq məhsul qaldı. Deməli, o anbarında olan məhsulun 5də 3-ün sattı, yəni 5-dən 3-ün sattı. Anbarında 80 kq məhsul qaldı. Satıcının cəmi məhsulu nə qədər idi? 5də 3-ün satıb Nə qədəsi qalıb müəllimlə hissədən? Bunu 5 yerə bölüb 5-in 3-ünü satıb. Nə qədəsi qalıb anbarda? 5-də 2-si qalıb. İndi 5-də 2-si 80 olan ədədi necə tapa bilərik biz? 80-ni böləcəyik biz nəyə? Yox, ə e, hissəni soruşur, ədəddə yox. Deyişi 5-də 2 hissəsidir bu 80 fəndə. 80-in 5-də 2 hissəsini tapaq demirdi. Məhsulumuzun 5-də 2 hissəsi 80-dir. Yəni hissəni verib, ədədi soruşur. 80-i bölərəm surətə, 2-yə, vuran 5-ə. Aha. -hə, 40, 40-ı da 5-ə vurduq necə dədir? 5*4=200. Deməli onun 200 kq cəmi məhsulu var idi. Onun 5-də 3-ünü satıb, 5-də 2-si qalıb. Yəni 80 kq-ı qalıb. İndi Ədəd məsələlərinin növbəti tapşırığına baxırıq hissə formasında. 7-də 4 hissəsi 516 olan ədədi tapın. Deməli bizə hissəni veriblər, ədədin tamını soruşurlar. Necə tapa bilərik burada? Hissə verilib, ədəd soruşulur. Eee, yox, əksinin əksinə. Bax müəllimlər, bir də diqqətli edək bura. Birinci məsələmizə qayıdaq. 635 ədədinin 5/2 hissəsini soruşur. Bir de, məsələn, də məsələnin tərkibində olan diqqətlə baxaq. 635 ədədinin 5/2 hissəsini soruşur. Yəni sonda bizdən hissəni soruşur. Fikir veririk hissəni. Hissə soruşulursa ədədi 635-i böləcəm məxrəcə, vuracağam surətə. Tapşırığın bitdi. Amma məllə bura gəl fikir verək. Burada Hissəni soruşmur. Deyir ki, 7-də 4 hissəsi 516 olan ədədi tapın. Hissə verilib bizə. Evet, tamam əksisi. 516-nı bölərəm surətə, 4-ə bölərəm, sonra vururam 7-yə. Məxrəcəyə vurulun. Məxrəcə vururam. Yəni əgər bizə əvvəlcə ədəd verilərsə, hissə soruşularsa, biz məxrəcə böləcəyik, surətə vuracağıq. Yox, əvvəl bizə hissə verirlər. Çünki bu məsələlər kimsə bir-birinə çox oxşayır. Ona görə bir də nə diqqətli olaraq burada məsələnin tərkibində bizdən nəyi soruşurlar? Hissə soruşularsa, məsələnin bir başqa həlli var. Ədəd soruşularsa, bir başqa həlli var. Baxırıq bizim bugünkü məsələmizə. Deməli 516-nı bölürəm 4-ə. Düşür 120, 36 düşür 89. 129 129-u da vuracam 7-yə. Artıq 7*9=63, 7*2=14, o da, da 620, 7*1=7, 7*2=14, 9. 96. Deməli, 7-də 4 hissəsi 516 olan ədədin mənim 906 imiş. Bu qaydada. İndi bunu məsələ üzərində tətbiq edə bilənəm. Bunların məsələmiz görüm var da burada. E, var. Hə, belə yazaq. Məsələn, belə birən tapşırıq var. Təsəvvür eləyin ki, qəbul imtahanı bizim rastımıza çıxıb ə şagird, məsələ belədir. Şagird tapşırıqlarının 5-də 2 hissəsini yazdı. 5-də yazdı. Onun yazmadığı, yazmadığı deməli 9 tapşırıq qaldı. Tapşırıq qaldı. Şagirdin cəmi nə qədər tapşırıq olacaq? Nisbət də o tapşırıq olacaq. 5-də 2-sini yazıb. Yazmadığı 9 tapşırıq qalıb. Onun cəmi nə qədər tapılacaq tapşırıqların sayı? Yəni 5-də 2-sini yazıbsa, onun yazmadığı hansı hissə qalıb? 5-də 3 hissəsi qalıb. Bəs o yazma tapşırıqları sayı nə səd? Yazmadığı 9 dənədir. İndi tapaq görək biz 5-nin 5-də 3-ü 9-dur. Yəni 9, 5-də 3 hissəsi 9 önəd tapırıq. 9-u böləcəyik nəyə? Hissəni veriblər. Nəyi yəni. soruşurlar? Bəli. Bölərəm surətə, yəni 3-ə, vururam 5-ə. 9-u bölərəm 3-ə düşəl 3, üç, 3-ü də vururam 5-ə 3*5-də 15. Deməli şagirdin 15 dənə tapşırığı var imiş. Onun 5-də ikisinin yazıb 9 dənəsi qalıb. 5-də 3 hissəsi isə qalıb. Göstərməmlər. Qəbul imtahanında baxın bu 2 məsələlərimiz var. 2 üçün bizim tam məsələlərimizin sayı 5də 5 idi. 5də 5, 5, 5 tam hissəsidir. Onun 5də 2-sini yazıb, 5də 2-sini yazıb. Deməli qalıb 5də 3-ü. Bu formada. Bu, e, məsələn, bunun yerinə fərqli ədədlər verə bilərlər. Deyək şagird Nə bilim 35-də 26 hissəsini yazıb. 35-də 35 bunun tam hissəsidir. Çıxıram 35-də 26-nı qalır 35-də 9 hissəsi. Və ya xagil məsələlərin deyir ki 92-də 57 hissəsini yazıb. 92-də 92 bunun tam hissəsidir. Bundan çıxıram 92-də 57-ni bərabər yazıram 92-də Deməli 92-də 57 çıxanda qalır 60, al deməli 35. Bütün kəsrlərimizdə o hissə tapan zaman bizdən soruşulan kəsrin hansıdısə, digər kəsrimizi onun tamı və belə deyib də eynisini götürürük. Məsələn 5 də soruşulsa 5 də 5 götürəcək. Tam 5 də 5-dir. 5 də 5 idi ki, onun 5 də 3-ün çıxıbla 5 də 2-si qalıb. 35də 35 imiş ki, 35dən 26 çıxıblar, 35də 9 qalıb. Yəni bütün yaş sıralarımızda məzmun eyni formada alınır. Bu formada gedir. Deməli, bəylərlər, davam edək. Ədəd məsələlərin növbəti bir hissəsində, deməli, bizdə ədədin hissəsinin tapılması ilə hissəsinə görə ədədin tapılmasından mütləq ikisindən bir sual həmişə qəbulda olur. Yəni eləyil olmayım ki, qəbul imtahanında bu iki dənə tapşırıqdan bilindən sual salmasınlar. İndi bəzi illər olur ə e, müəllimlərin işi biraz rahatlaşır bu baxımdan ki yalnız ədədin hissəsindən soruşurlar. Bəziləri amma eləyirlər ki, keçənlər məsələ qəbir imtahanında elə məsələ qurmuşdular ki, onun hər ikisini istifadə edəy biz bu formada. Gəldik mənlər. Qəbir imtahanının növbəti bir dənə ən çətin bölməsinə, ən çox müəllimlərin belə deyək də yorulduğu bölməsinə. Bölmə nədir? Ardıcıl sıra məsələsi. Ən böyü näçə ola bilər? ən kiçik neçə ola bilər məsələləri. 3 dənə məsələ şərti var. Qəbul imtahanı deyirəm, bu 3 məsələ şərtindən birindən istifadə olunur. 1-ci. Ədəd məsələlərində daha çox 2 formada məsələlərin həlli tələb olunur. Ya bu tip məsələlərdə ardıcıl sıra soruşulur, ya da verilmiş ədədlərin müəyyən xüsusiyyətlərinə görə ən böyüyü və ən kiçiyi neçə ola bilər soruşulur. 1-ci baxaq ardıcıl sıraya. Məsələn, ən sadə formasını deyək də, de, Mən ardıcı birinci ədədimi 2 götürsəm. Ardıcıl 5 dənə cütlük yazsam. İkinci ədədim nə olacaq? 4. Üçüncü ədədim nə olacaq? 6. Dördüncü ədədim nə olacaq? 8. Beşinci ədədim nə olacaq? 10. Ardıcıl yədir, düzdürmü? İndi bu 2-nin yerinə mən x götürsəm. İkinci ədəd nə olacaq? x + 2. Yəni bu 2-dən 2 iki dənə böyük. Üçüncü ədəd nə olacaq? x + 4. Yəni bu 2-dən 4 dənə bölür. 4-cü addım olacaq x + sin 6, yəni bu 2-dən 6 dənə bölür. 5-ci addım olacaq x + sin 8, yəni bu 2-dən 8 dənə bölür. Bu formada verilən tənliklərə bunlar ardıcıl sıra adlandırılır. Ardıcılıq, yəni bir-birinin ardınca. 1-ci ədədin nədi bilmirəm. Amə bilirəm ki, birinci ədədin nə olarsa, ikinci ondan 2 dənə böyüləcək. Üçüncü ondan 4 dənə böyüləcək. Dördüncü ondan 6 dənə, -dən, beşinci 8 dənə böyüləcək. Fərz edək mən birinci ədədim 40-dır. İkinci də olacaq 42. Üçüncü olacaq 44. Beşinci olacaq 46, altıncı olacaq 48. Fərz edək mən birinci ədədim 74-dür. İkinci olacaq 76, üçüncü olacaq 78, dördüncü olacaq 80, beşinci olacaq 82. Yəni məsələnin məntiqi bu formula gedir. Birinci nədirsə, o vurslar ondan 22 artıcı. Birinci müəllimlər, bu tip məsələlərdə bizdən nəyi soruşurlar? Əgər məsələnin şərtində, qıbıransa, əgər məsələlərin şərtində müəllimlər ardıcıl ədədlər deyillərsə, ardıcıl tək ədədlər ya ardıcıl cüt ədədlər yox ha. Prosta ardıcıl ədədlər olsun. Ardıcıl ədədlər deyilirsə, birincisi x olacaq. Hər növbəti ədədimiz əvvəlkindən 1 dənə çox olacaq. Əgər müəllimlər nə verilsə ardıcıl ədədlər. Məsələn bizə deyildilər ki, şagird fikrində 5 ardıcıl ədəd tutub. 5 dənə ardıcıl ədəd. Fərz edək şagirdin beynində tutduğu ədədlərin biri 3-dür, biri 4-dür, biri 5-dir, biri 6-dır, biri 7-dir. Və müəllimlər, ardıcıl məsələləri ki var, həm ardıcıl məsələlərində və bunların hər ikisində belə deyək də, həm ardıcıl məsələlərində həm də ən böyük ən kiçik məsələləri də bizə cavabda, yəni onların cəmi neçə olur? Cəmi verilir. Cəmi neçə olur o verilir. Bizə sadə əfuz hücumu qalsın. Hə. Məs həz edək. Şagird fikrində 5 dənə arzu dələ tutub. Bunun biri 3dür, o biri 4dür, biri 5dir, biri 6dır, biri 7dir. 3 üstünə 4 gəlirəm, indi 7. 7 üstə 5 gəlirəm 12, 12 üstə 6 gəlirəm 18, 18 üstə də 7 gələrəm eləyər 25. Yaxında mənim ədədlərim cəmi oldu 25. Yaxşı, mən bu ədədləri bilirdim. Topladım 25 elədir. Ya bunlar bilmədiyim ədəd olsaydı. Bu x olsaydı, bu 4-dən 1 dənə çox olacaqdı. x üstə gəlsin 1. 5-dən 2 dənə çox. x üstə gəlsin 2. 6-dan 3 dənə çox. x üstə gəlsin 3. 7-dən də 4 dənə çox x üstə gəlsin 4. Bu formada Beraber de 25. Şimdi sayacaktım yine. Yani. Bir tane x, iki tane x, üç tane x, dört tane x, beş tane x. Burada yazalım. Beş tane x. Beraber de 25 çıkılsın. Birin seçici geldim. Üç. Üçün üstü üç Altı, altı üstü on. 25 çıkılsın. On. Beş tane x. Beraber de on beş. X ile beraber de on beşi bölerim beşe. Düşer cevap üç. Mənim birinci də nə deməli 3 imiş. Hə, 1 tapandan sonra 2 ondan 1 dənə çox. Bu 3dirsə o birsə ondan 1 bir dənə çox. Bu 4 olacaq. Bu ondan 1, 2 dənə çox, 5 olacaq. Bu 6 olacaq, bu 7 olacaq. Baxın müəllimlər, tənliyimizin əsas formasına bir dənə baxırıq. İndi e, tətbiq üzərində gedək bunu. Ələmlər, əgər bir dənə biz buna baxırıq. Əgər bizə ardıcıl ədədlər soruşarlarsa, hər növbətə ədədimiz əvvəlkindən 1 dənə çox olacaq. 1-ci xüsus sol bursa x to'rəsini 1 olacaq. 1-növəti x to'rəsini 2, 1-növəti x to'rəsini 3. Əgər ardıcıl tək ədədlər və ya ardıcıl cüt ədədlər soruşulursa, bu ədədlər 2-2 artacaq. Baxın müəllimlər, ardıcıl ədədlərdə 1-1 artırdı. Amma bizə şərt versələr ardıcıl 2 e, cüt ədədlər və ya ardıcıl tək ədədlər bu zaman həmin ədədlər 2-2 artacaq. Buna bağlı məlumata çətinliyimiz yoxdur ki, bizim hələ ki, yəni tənliyin qurulmasında Ardıcıl ədədlər deyəndə bir-bir artır, ardıcıl tək ədədlər və ya ardıcıl cüt ədədlər deyəndə 2-2 artır. İndi buna uyğun bir məsələ yazaq burada. Bunun təqribən izahını deməyə çalışacağam. Şagil fikrində 3 dənə ardıcıl ədədlər tutub. Ardıcıl. Bu ədədlərin cəmi 33-dür. Bu ədədlər hansı olacaq? 3 dənə ardıcıl ədədətdir. Bunların cəmi 33'tü. Biz tənliyi necə qura bunda? 3 Deməli Demeli Deməli birinci ədədim oldu x Və ekranı tam siləyib Bir dənə bizə mani olmasın bura Hə Birinci ədədim oldu nə kız. İkinci ədədim bəs Aha Üçüncü ədədim Bunların üçünün cəmini sadəcə bəs. Eee, deməli 30 30 oldu. Hə, ha 33 33. Deməli, bacılar, bu 33 ədədli ikisinin cəmi oldu 33. İndi biz nəyə baxırıq? Bunların tənliyini bir dənə quraq. Onlar təpaq görə ədədlərimiz hansılardı? Birinci ədədimiz bu bizim birinci ədədimiz x idi. İkinci ədədimiz x + gələsin, 1 olmuşdu. Üçüncü ədədimiz də olmuşdu x + 2. Bunların üçünün cəmi nə qədər olmuşdur? Burda verir bizə tapşırılacaq. 33. Aha. Baxırıq. 1 dənə x, 2 iki dənə x, 3 dənə x. 3 dənə x üstə gəlsin 1 + 2 + 3. 3 = 33. 3 dənə x bərabərdir 33-dən. Müəllim də tənliklə bağlı belə bir qayda deyim, bilmirəm, məvəzi də sizə demişəm yoxsa yox. yox, yox Tənliyin həmişə sağ tərəfindən sol tərəfə və ya sol tərəfindən sağ tərəfə ədəd keçəndə mütləq onun işarəsi dəyişir. Üstə gəldisə çıxma olacaq, aşağı gəldim olacaq. Mütləq. Deməli 33 - 3 3x = 30a x da bərabər dey nə olacaq? 30 bölünsün 3 x = 10. Mənim birinci ədədim 10 imiş. Bəs ikinci ədədim nə olacaq bizdə? Birincidən 1 bir dənə. İkinci oldu 11. Üçüncü ədədim olacaq 13 bitdi. Əgər bizə şərtli müəllimlər 3 ardıcıl ədəd verməsi ilə versidilə belə 3 ardıcıl tək ədədin cəmi. 3 ardıcıl demir ha. 3 ardıcıl tək ədədin cəmi. Deməli 3 ardıcıl tək ədədin cəmi 39 olarsa bu ədədlərin hər biri neçədir? əndə görə baxıb birnə qoyuram siləy. Tam silinsin. Deməli, birinci ədəm olsun burada. Belə olsun ikinci də, bu olsun üçüncü dəmiz. Üç dənə ardıcıl tək ədədli, yəni şərt bizə verilir. Əgər müəllimlər tək ədəd deyə düz ədəd verdisə, hər bir əvvəlki ədəd növbətisindən 2 dənə balaca olur, 2 dənə. Birinci x-dirsə, o 1 olacaq necə? x-in 2, bir növbəti sayı olacaqsa 4, bitti. Bu üç dənəsinin cəmi elədi 39. Bir dənə x, 2 dənə x, 3 dənə x. 3 dənə x + 2 + 4 elədi necə 6. Bərabərdir 39. 3 dənə x bərabərdir 39-dan üstünə gələcək yoxsa çıxacam 6-nı? Çıxacam 6-nı. A 3x = 33 x də bərabərdir neçə? 11-ə 33-ü bölərəm 3-ə düşər 11. Bu 11 oldu mənim kiçik ədədim. 11. İkinci ədəd nə olacaq? 2 dəfə ondan çox. 13. Üçüncü ədədim 4 dəfə olacaq. 15. Bitti. İndi bunun Bir bənzər fərqli bənzərin də yazaq. Məsələn bizə deyilir ki, 3 dənə ardıcıl tək ədəd yox. 3 dənə ardıcıl cüt ədədin cəmi olsun, deməli 3 dənə ardıcıl cüt ədədin cəmi 66-dır. Bu ədədlərimiz hansılardı? 3 dənə ardıcıl cüt ədədimizin cəmi 66-dır. deməli bunu məndə bir də nə deyim ki biz burada 2x məsələsi var. Burada bizim işimiz rahatlı nə baxımından ardıcıl tək ədədlərdirsə desələr, ardıcıl cüt ədədlər desələr biz bu qaydayla asanlıqla həll edə bilərik. Yəni 2x qaydası ilə də həll edə bilər. Burada fərqi demir. Cütün biz belə də həll edə bilərik bu formada da. Hər ikisində cavabımız eyni alınır. Başlayaq indi yazmağa. Tutanım ki biz hər ikisini yazmağa çalışaq vəlim. Əvvəlcə bir də birinci versiyayla yazaq ardıcıl tək ədədlərdə. Birinci ədəd nə olsun mənim? Birinci oldu x. Deməli 3 dənə ədədimdir. 1, 2 və bu da üçüncü ədədimdir. Buların cəmi 66 eləmişdi. Hə. Birinci x'dir. O busa ondan nə qədər böyük olacaq? 2 dənə. Bir növbətisi 4 dənə, bəli, 4 dənə. Buların 3-ün üst üstə gəlsə cavab nə şey edəcək? 66. İndi hesablayaq. 1 dənə x, 2 iki dənə x, 3 dənə x. 3 dənə x + 2 + 4, elə də 6 = 66. 3 dənə x = 66-dan, deməli, çıxacam nəyi? 6-nı. Cavab olacaq nəcə? 60. İndi bəs x-im nə olacaq mənim? 20 mənim hansı ədədimdir? 1-ci ədədim oldu 20. 2-ci ədədim olacaq 22. 20 deməli 20-dən 4 dənə bu 24. Yaşınadadırm oldu bu qaydada. Bir də müəllimlər, bunu yenə biz eyni qaydanı 2x-a da götürə bilərik, fərqi eləmir. Cüt ədədlərdə bizim fərqimiz eləmir. Hər ikisini götürə bilərik. Deməli Görünən ekranda təmsil olunsun. Hə. Fərz edin yenə eyni məsələ. Bizə deyilir ki, 3 dənə ardıcıl ədədin cəmi 66-dır. Bu birinci ədədim, bu ikinci ədədim, bu da olsun üçüncü ədədim. Birincini götürürəm 2x. İkinci götürəcəm 2x yə nə üstəgəlsin 2, üçüncü olacaq 2x üstəgəlsin 4. Yenə fərqi eləmir. Mənimlə bu 2x iki qaydası var ha. Bu yalnız və yalnız cüt ədədlərlə işlər də, başqa heçsərə keçə bilmir. Bir dənə cüt ədədlərdə bu qayda keçərlidir. Ə e, üstünə gəldiyində hamısının cavabı olacaq nə isə 66. Yenə 2 dənə, 4 dənə, 6 dənə x. bərabərdir 66-dan çıxacam nəyi? 2 4 6 çıxacam 6-nı 6x = 60 x = 10 Bir də nə burada məndə bu 2x üçün nəyə diqqət eləyək? Burada x-i almışam 10. Mənim birinci ədədim 10 deyil ha. Mənim birinci ədədim 2x-dir. Yəni 10 vurulsun 2-dir. Bəli, birinci ədədim oldu 20. İkinci ədədim 2x i̇ki də yənisin 2. Yəni ona vuraram 2 dəfə üstünə 2 gələrəm. 22-ni vurdum, deməli 10a 20, 20 üstə gəldim 22. Yəni 2x, 2x-la hesablayanda bizim bir dənə çətinimiz orada ola bilər ki, birdən işdi, işte qəbul imtahanında hesablayırıq 2-nə. Elə birinci zalda gedib taparıq ki, x = 10, götürüb orda A variantında 10 verilməsi birbaşa onu qaralamıx. Çünki biz ə, bizim x-ımız 10-dur. Amma bizim birinci dediyimiz x yox, 2x-dir. İkinci dediyimiz 2x üstəgəlsin 2-dir, üçüncü x 2x üstəgəlsin 3-dür. Bir dənə ona diqqət edirik. Bu, eee, qarışıqlıqda çaşmayaq deyə, həm tək ədəd soruşsalar, həm cüt ədəd ardıcıllıqlar vardsa, 2x tens yazmağa ehtiyac yoxdur. Yəni, 2x ilə özümüzü yormuyaq. Qayda var. İstəyə məllim yaza bilər, amma heç özünüzə oyda çox yormuyaq. Hər ikisini biz bu qaydayla hesablaya bilərik, hər ikisini. Həm təkin, həm cütün bu qaydayla asan olaraq hesablaya bilərik. Bir də məllimlər, bəzən şərtdə ardıcıl ədəd demirlər ardıcıl tək ədəd və ya ardıcıl tutuladılar deminlər. Bizə şərt verirlər. Şərt daxilində ardıcıl. Yəni hər hansı bir qaydaya uyğun olan ardıcıl ədədlər. Ən sadə formada deyək də. Məsələn biz 5 dənə 10-dan başlayaq. 4 dənə 5-ə bölünən ardıcıl ədədlər deyək. Birinci ədəd olacaq 10. İkinci ədəd necə olacaq? Bəli. Birinci oldu. Birinci oldu 10. 2-ci oldu 15, 3-cü oldu 20, 4-cü oldu 25. İndi yaxşı. Mənim 1-ci dedim 10 yox. Mənim bilmədiyim x olsaydı. 2-ci ədədim 1-cidən nə qədər çox olacaqdı? Üstə gəlsin 5. 3-cü ədədim bu 1-cidən nə qədər çox olacaqdı? 10-dan nə? 4-cü ədədim. Bu 1-cildən nə qədər çox olacaqdı? 15 dənə. Bitdi. Şərt daxilində ardıcıl soruşularsa, hər bir ədədim, növbətə ədədim əvvəlkindən o şərt qədər dəyişəcək. Məsələn bizə deyirlər ki, 3-ə bölünən ardıcıl ədədlər. 1-ci ədədim x-dirsə, ikincisi 3-ə bölünən deyil axı. Üç üstə dəyişəcək. x/3, x/6, x/9, x/12. 4-ə bölünən deyirsə, x + 4x^2-nin 8 4 4 artır. 5-ə bölünən 5 5 artır. 7-yə bölünən 7 7 artır. Yəni şərtlə bağlı tapşırıq veriblərsə, mütləq ədədlərin artımı o şərtəyə uyğun olmalıdır. Məsələn, bizə deyək ki, tapşırıqda deyiblər, sadə formasını götürə bilərik bir dənə. 4 dənə ardıcıl 4-ə bölünən 4 ardıcıl ədədin cəmi, bax bizim birinci ədədimiz olsun. Sonra ikinci olsun, üçüncü olsun, bu da dördüncü olsun. Yox, bu ikinci olsun. Deməli, üçüncü olsun, bu da olsun dördüncü. 4 dörd dənə Deməli, ondan kələ 28, 20 48, 34, 68, 72. Hə. 4 dənə ardıcıl 4-ə bölünən ədədlərin 4-ə bölünən ədədləri cəmi 72-dir. Bu ədədlər hansı olacaq? Mənim birinci ədədim olacaq x. 4-ə bölünən deyir. İkinci ədədim nə sı ola bilər? X üstə gəlsin nə qədə dəyişəcək ikinci ədədim? 4-ə bölünəndə söhbətirdik. 1-dən artacaq da bu ikinci ədədim. Üçüncü ədədim nə sı olacaq? Yenə 4 dəfə. O, çünki hər növbətə əvvəlkindən 4 dəfə böyə. X üstə gəlsin 4-ü bizə oldu x üstə gəlsin 8. Bu olacağı nə qədə? Əvvəlcindən 4 dənə böyük. 12, bitdi. Buların 4-ünü də üst üstə gəlirəm. Bərabərdir 72-yə. 1 dənə x, 2 dənə x, 3 dənə, 4 dənə x. 4 dənə x üstə gəlinsin 4, 8, 12, o da 12, 24 bərabərdir 72-yə. 4 dənə x bərabərdir 72-dən çıxaram 24-ü. Deməli 4x-in bərabər olduğu nəyə? 72-dən 20 çıxanda 52, 4 48. 48. X də bərabərdir 48-dir. 4-ə böləndə nə çıxır cavab? 12. Mənim birinci ədədim 12 imiş. Bəs ikinci ədədim nə olacaq onda? Aha, 16. Üçüncü ədədim Aha. 12 üstə hansını? 8 eləyəcək 20. Bəs sonuncu ədədi necə eləyəcək? 5-ci, 4-cü ədədim. Aha, 12 eləyəcək. 24 üstə yox. 36 yox, yox. Belə bu x 12-dir. Və bu x 12-dir. Burda da bu x 12-dir. Hər biri 12 üstə gəlir. Hə, oldu 24. Deməli, bir də mədələndir, keçirik bir də növbəti məsələyə. Bu ədəd məsələlərini bizi çaşdıran məsələlərin biri nə olur? Deməli bura qədərinə müəllimlər bağlı. Nə sərtindimi bizim olması ki. Bir də nə neslətinimiz... çəkəcəyəm. Aha. Aha. Bu birinci qaydamız var. Bu dərsdə mələnin qoy da anlatsaq. Bura. Bura. Bu müəllimlər. Bu yalnız Yox, təş yox. Yo. Bu yalnız ardıcıl. Təki də var içində, cütsə də var içində. Ardıcıl. Şagid 5 dənə dərəcə tutub. Bunun biri 1-dir, ikinci üstü 2-dir, üstü 3-dür, biri 4-dür, biri 5-dir. Ardıcıl bir-birinin ardınca gedir. Yeri 50 desə, o biri 51-dir. O digər 52-dir, biri 53-ü, biri 54. Təki də var, cütsə də var. Ardıcıl gedir. Birinci qaydamız yalnız ardıcılə aiddir. Burada təklik məsələsi yoxdur. Bax məndə bu qayda. Bu yalnız ardıcılıqdır. Bax bu qayda. Bu qayda isə Həm ardıcıl təkə uyğundur, həm də ardıcıl cütə uyğundur. Bu iki qayda. Əgər ardıcıl tək desələr, ya ardıcıl üzücüt desələr bu verir. Amma ardıcıl şərt daxilində desə, şərt daxilində isə bu şərtdən asılıdır bura. Ardıcıl məsələn desələr ki, 15-ə bölünən ədədlər 4 dənə 15-ə bölünən ədəd. Mənim birinci ədədim x olacaq. İkinci olacaq x + 15, üçüncü olacaq x + 30, yəni bundan 15 dənə çox 30. Dördüncü olacaq x + 30-dan 15 dənə çox, 45. 5-inci olacaq x də gəlsin 45-dən 15 dənə çox, 60. Şərt daxilində veriblərsə, o şərt qədər hər bir növbətədən əvvəlcindən artıq olur, şərt qədər. Bir deməinlər, bu məsələdə bizim çətinliyimizdirsə nə olur? Həmişə müəllimləri istər miqdə, istər sertifikat edə. Bu məsələdə müəllimləri çaşdırırlar, necə çaşdırırlar? Xırda detallarla. Məsələn, məsələmizi şərtin quraq. Tutalım bizə asan bir dənə məsələ verirlər. Məsələmiz belədir. 4 dənə ardıcıl 5-ə bölünən ədədin cəmi olsun 15, 25, deməli 20 45, deməli 10 15 20 25. Deməli 45 10 55 60 70, hə. 4 dənə ardıcıl 5-ə bölünən ədədlərin cəmi 70-dir. Fərz edək bir dənə məsələ qura bilə. Bizdən əlavə də nəyi soruşdular? Biz birinci ədədləri təyin eləyək. Həmin ədədlərimiz nə olar bizim? 1-ci molacaq x. 2-ci olacaq, olacaq, ardıcı, var, Birinci, olacaq nə isə? 4 dənə ardıcıl 5-ə bölünən deyilir. Şərtdə 5-ə bölmə əlaməti var. 5-ə bölmə əlaməti. 1-ci x-dir. 2-ci olacaq neçəsə, müəllimlər? 5, bəli. 3-cü olacaq x + nə isə? 10. 4-cü olacaq, 4-cü ədədim olacaq isə, deməli x + 15. Deməli, bunların hamısının cəmi neçə Elə 30 yox yox. 70 əvvəldən belə 70. Hə. 70. İndi baxırıq indi. 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə. E. 4 dənə x üstə gəlsin. 30 bərabərdir 70 4 x bərabərdir 70-dən demək 30 çıxanda düşür 40. x də bərabərdir nəyə? 10'a. Mənim birinci ədədim oldu neçə? Qoy keçin fərqli rəngə. Birinci oldu 10. İkinci oldu 15. İkinci oldu. Dördüncü. 35 var. 10 ile x'dan 15 tane yani çok. x'im 10 idi benim. 25. Bəli. Demek ki 10, 15, 20, 25. Məsələmizin məzmunda bizim nesil? Evet. Belə. Məsələn, nəyi soruşurlar bizim məsələ, məsələ soruşur məzmununda? Adətən çox məsələlərimizdə belə hallar qururlar. Bizə məsələn desələr ki, birinci ədədimiz neçədir? Cavabım 10-dur. İkinci ədədimiz nədir? Cavabım 15-dir. Üçüncü ədədimiz nədir? Cavabım 20-dir. Dördüncü ədədimiz nədir? 25 25-dir. Amma bəzən məsələlərdə, xüsusən də miqdad bu daha çox rol oynayır miq imtahanlarında. Bizə nə soruşur? Bizə soruşurlar ki, üçüncü ədədin rəqəmlərinin cəmi neçədir? Və ya xod 4-cü ədədin rəqəmlərinin hasili nəcisədir? Bax bu formula çaşdırırla bizi bəzi məsələlərlə. Yenə də məsəl bizim 4-cü ədədimiz 25-dirsə, rəqəmlərinin cəmini soruşursa, 2 + 5 = 7. Rəqəmlərinin hasilini soruşursa, 2 * 5, 2 * 5 = 10. Yəni bu ədəd məsələlərinə diqqətli olaq. Belə deyək də, lap bir e, qayda kimi, mümkündirsə də dəftərdə qeyd götürənsə biləcəyik ki, ədəd məsələlərinin bir deyək ki 80 90%-ndə məsələnin şərtini tam oxumaq lazımdır. Yəni hansı ədəddəki ardıcıl ədədlərdən söhbət gedir? Hansı ədəddəki ən böyüyü nəçə ola bilər? Ən kiçiyi nəçə ola bilər? Bu üçdən anlayış var. Ən böyüyü, ən kiçiyi və ardıcıl. Bu ədədlərin şərtini mütləqdir ki, 2 dəfə oxuyaq ən azı. Nəyə görə? Çünki bizdən cavabı soruşurlar, amma cavabın üstündə bir oyun oynayırlar. Bizi cavabı çaşdırırlar. Məsələn mən ardıcıl tapmışam, görürəm ki, birinci ədəd 5-dir, ikinci 10-dur, üçüncü 15-dir, dördüncü 20-dir. Tapmışam ədədləri. Kim mənə qəbulda desə də ki, üçüncü ədəddə nə də o yazacağam. Verirlər məsələn, üçüncü ədədin rəqəmlərinin cəmi nəcisidir? Nə bilim, dördüncü ədədin rəqəmlərinin fərqi nəcisidir? İkinci ədədin rəqəmlərinin hasili nəcisidir? Bu formada çaşdırırlar. Ədəd məsələlərində diqqətli olaq. Yəni ardıcıl sıralarda, həmçinin ən böyü, ən kiçiyi fərqlərdə mütləq çaşdırırlar. İndi müəllimlər, bir dəfə tapşırığa birə baxaq. 3 dənə ardıcıl ədəddir. Bu ədədlərin cəmi 171 olarsa, bu ədədlərin kiçiyini tapın. 3 dənə ardıcıl ədədlərdir. Baxın müəllimlər, ardıcıl tək ədədlər demir, Elə sadəcə ardıcıl ədədlərdir deyir. 1-ci 2-ci 1-ci x-dir. 2-ci nə olacaq? Aha. Mögobun silahı. Aha. Sonra x plus 2. Bu x plus oldu 1. Bu da oldu x plus 2. Bunların üçünün cemi neçedir? 175. Aha. Bir dene, iki dene, 3 dene. Üç. Aha. Üç x. 100 60 neçə 800 Aha. X də bərabərdir, elə? 168-i böləcəm 3-ə, düşəcək deməli, bunu alsam düşdü 5. Bu da düşür 6. 56. Mənim kiçik ədədim. Məndən soruşdu ki, ikinci dəyəni nə olacaqdı? İkinci ədədin neçədir? Üçüncü ədədin bəs rəqəmlərinin cəmi neçədir? 13 bitdi. İndi keçirik müəllimlər tapşırıq 2-yə. Bax bura bir dənəsilə. Burada deyən şərtə fikir verəy. 3 ardıcıl ədəd deyildirdi. Am bura baxaq. 4 ardıcıl cüt ədəd. Fikir verəy 4 ardıcıl cüt ədəd. Artıq ədəd yoxdur. Cüt ədəd soruşur bizdən. Təklərin içində olmasın. 4 dənə ədədim var. Bu bizim birinci ədədimiz, bu ikinci ədədimiz, bu üçüncü ədədimiz, bu da dördüncü ədədim. 4 dörd dənə ardıcıl cüt ədəd. Mənim birinci ədədim nə olacaq? Hə. Sə, 3-cü. Növbəti? 6. Buların hamısının cəmi nəcadı bəs? 384. Başla indi. 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə. Hə. 10, 284. 4 x beraberdir. Aha. Şimdi 72. Bəs x nəyə bərabərdir burada? Aha. x də bərabərdir nəyə? 27-dən ayrıdır. Deməli 46-nın 24, 32-nin 48-ində 32. 68. Hə. Bizdən cavabda A variantında 68 versələr, mən A variantını seçə bilərəm cavab kimi. Aha, anladım. Ən, böy ən böyüsünü soracaq burada. Bu birinci 68 idi. Ha. Demə ancaq nə olacaq? İtti. Həmişə çaşdırırlar, əlləmlər. Bax bu tapdığımız 68 var. İnanın, qəbul imtahanı edəndən sonra görəcəksiniz ki, bu 68 ilə birinci varianta qoyurlar. Ki müəllim bu əziyyət çəkib tapıbsa, bunun 99% seçimin 68 olacaq. Ona görə bu məsələlərə çox-çox diqqət qoyun. Hə. Ha, hə, çox-çox diqqətli olaq. Bir də nə bizim müəllimlə belə deyək də Sürət məsələlərini çox çaşdıra bilmirlər. Nə bilim, yaş məsələsini çaşdıra bilir. Bizə ədəd məsələsini çox yazan imtahan yazan müəllimlərin bəlkə də digərinki kimi 80, 85 faizi ədəd məsələlərini səhv yazır. Çətin deyil ha, o məntiqi tuta bilmir. O xırdalığı tuta bilmir, tələskənlikdənmi, həyəcanlandanmı o səhvi yazır həmişə. Ona görə bir də nə bu diqqətli olaraq. Tapandan sonra cavabı şərtə baxara görə bizə nəyi soruşub. İncesey müəllimlər, buna Yenə 3 ardıcıl ədəddir. Amma bizdə şərtdə nə deyir? Aha, 1 2 3. Bu x oldu. İkinci. Altıncı şərt daxilinə gedir birdən. Üçüncü? Bitti. Üçünün cəmi nə olacaq? Aha. Deməli 1, 2, 3, 3 tane x, 3 tane 18, beraber 126, 3 x, beraber aha, 3 x, 100, neyse oldu, 118, 108, 108, 108, 108, hə, x da beraber de, 108'i de, Böyle 3'e x de बराबर ne? 36. Deməli, A variantında veriblər yenə 36. Seçim edə Hatta də rahatdan 36 36-nı. Seçə bilərəm 36-nı burada arxayındırla. Demə düzgün variant nə olacaq burada? B variantı. Yani. 9 variantı. Yəni yani, e, o 30 tammışam amma burada nə soruşur bizə deyir? Ən kiçiyinin rəqəmlərinin cəmi. Ən kiçiyi verməzdilər, verdilər ən böyüsünün rəqəmlərinin cəmi. Ən böyüsünü soruşacaq bunun bəs. Ha bu ədədimiz nə olacaq bizim? Aha, necə deyiz? Bu rəqəmlərin cəmini deyirik. 12. Bu məsələlərla bağlı çətinimiz bizim olmaz. Ədəd məsələlərinə bağlı. Ən kiçiyi, ən böyüyü ardıcıl ədədlər, ən kiçisi nədir? Ardıcıl ədədlərin tapşırılması. Bir də müəllimlər. Keçək indi ikinci məsələmizə. Ən kiçiyi və ən böyüyü. Bu yetərincə əslində asan tapşırıqdır, amma məsələ nədir? Bir də nə diqqətimizin üzəmlə burada. Deməli, burada şərtə çox diqqətlə baxmaq lazımdır. Bəcərlə diyrdim ki, qəbul imtahanının şərtində ən çox söz oyunu oynanılan məsələ tipləri bunlardır. Ən kiçik və ən böyük nəçi ola bilər? Məsələlərin formasına bilərik baxaq. Burada görən tapşırıqlar verilib burada. 1, aha, verilib burada. İkinci, aha, gəl burada. A, birinciyə baxaq. Bizdə müəllimlər əvvəlcə ədədin məntiqinə baxay. Məntiq budur. Verilmiş ədədlər var. Burada da bizə ədədlərin cəmi mütləq verilənlər. Ədədlərin cəmi, məsələn, deyək ki, 56-dır, nə bilim 75-dir, 924-dür. Nə olursa olsun, bu ədədlərin cəmini burada da verməyədlər. Necə ardıcıl sıralarda ədədin cəmini verirdilər. Ən kiçiyi neçə ola bilər? Ən böyüyü neçə ola bilər? Bu məsələlərdə də bizə ədədlərin cəmi mütləq verəcəklər. Keçirik ikinci məsələ. İkinci məsələmiz nədir? Əgər müəllimlər verilmiş ədədlərin arasında müəyyən xüsusiyyətlərinə görə Ən böyük ədəd neçə ola bilər? Soruşularsa, bizdən soruşulan ədəd ən böyük olmalı olduğunu bildiyimizdən, digərlərin ən kiçiyi götürəcəyi nəyə görə? Deməli, məsələn bizə deyilir ki, 4 dənə ədədin cəmi, belə göstərək də, 4 dənə ədədin cəmi olsun, olsun neçə? Deməli, 10, 11, 11 30 və 40, 50, 30, 40, 72. Məsələn, bizə deyək ki, 4 dənə ədədin cəmi 72-dir. Misal deyək də. Bu ədədlərin 72. Ən böyüsü nəçə ola bilər? Biz əvvəlcə fərz edək. 72-dir 4 dənə ədəddə. Birini götürürəm 15. Birini götürürəm deyək ki, 10. Birini götürürəm 20. 15 üstə 10, 25 + 20 elədi 45. Oburstan da götürərəm. Deməli, 20 yox, deməli 45 17. İstədiyim formula dədə götürə bildim də. Hərəsindən bir rəqəm götürdüm. Ən böyük rəqəm burada nə çıxdı? 20. Yaxşı, 20-dən böyük götürə bilərəmmi? 21, 22. Bunlar tapmaq üçün müəllər qayda belədir. Əvvəlcə standart dənə qaydaya baxaq. Qayda necədir? Əgər məsələmizin sonunda bizdən ən böyüğünü soruşursa, ən böyüğünü İçəradıdir burada. 4 dənə ədəd. Bu mənim birinci ədədim. Bu ikinci ədədim. Eee, bu üçüncü ədədim. Bu üçüncü ədədim. <coughs> bu da dördüncü ədədim. 4 Dörd ədəd soruşursa, bu dördüncü ədədim həmişə x olacaq. Bu dördüncü əşim bu həmişə x-dır. Keçdik bu büstlərə. 4 dənə iki rəqəmli ədəd deyir də. Ən böyükünü soruşurlarsa, müəllimlər. Bax burada ən böyükünü soruşurlarsa, Biz digərlərin ən balaca götürməliyik. Ən balaca iki rəqəmli ədəd nədir? Nə, nə, 10. Doğru, 10. Bu da oldu 10. 10-un 10 üstünə 10-u gəldim. Bunun üstünə 10-un x-i gəldim. Bərabərdir 72. 10, 10, 10, 10, 30. 30 üstə gələnsin x = 72. x də bərabərdir 72-dən çıxaram 30-u. Bərabərdir qalar neçə? x də bərabər olar 42. Mənim deməli ən böyük ədədim nəçə ola bilər? 42. 42-dən böyük mən ədəd götürə bilmərəm burada. Ən böyük neçə oldu? 42. Daha mən bu məsələmizdə 43 götürə bilmərəm. Çünki 43 götürərsəm, bunların biri 9 olacaq. 9 da iki rəqəmli ədəd deyil axı. Ən böyük e, deməli 10 idi, də? 10. Deməli, ən böyüksünü soruşularsa, məlumdur, diqqət elə məsələnin nəyinə. Ən böyüksünü soruşularsa, biz Həmin o ən böyünü x götürəcək. Yerdə qalan halların hamısının mümkün ən kiçiyi götürəcək, mümkün ən kiçiyi. Əgər məsələdə bizdən ən kiçiyi soruşuldarsa, biz yenə o 4-cüünü ən kiçiyi x götürəcük. Bu mənim deyəsən bu 1-ci ədədim. Bu 2-ci ədədim. Bu da 3-cü ədədim. Deməli 200 Başlan bizə deyirlər ki, 3 dənə ədədin rəqəmin 3 dənədən cəmi 200-dür. Bu ədədlərin çərçivəsində ən kiçiyi nəcədir? 3 dənə iki rəqəmli ədəddən danışdı, iki rəqəmli. Biri cəmi x-dır. Mən bu ədədlərin heç birini bilmirəm. Amma bilirəm nə? Ən kiçiyi demir, bu üçün x götürürəm. Digərinin ən böyüyü götürəcəm. Nə? Çünki məndə məsələdən ən kiçiyi soruşulur. Digərənin ən böyüyü, ən böyük iki rəqəmli də mənim neçədir? Ən böyük iki rəqəmli ədədim. 99. Bu oldu 99. Bu da oldu 99. Üst-üstə gəldim. Bunun üstə x-i gəldim, bərabərliyi 200. 99 99, yəni 198 198/x = 200-ə. Onda x nəyə bərabərdir? 200-dən 198-i çıxaram, nə qalar? 2. Deməli, mənim bu şərt daxilində rəqəmləri 200 əgər rəqəmlərinin cəmi, yəni ədədin özünün toplananların cəmi 200 edirsə, mənim ən kiçiy ədədim nə olacaq? 2. 2-dən balaca ədəd yazanmaram. 2-dən balaca mən bura 1 yazanmaram. Ən balaca ədədi 2 yazacam. Deməli, əvvəlcə məsələn deyim, məntiqini tam dərk edəyək. Bizdən deməli, əgər məsələnin şərtində ən böyük ədəd neçə ola bilər soruşulursa, o bir dənə ən böyüyün x götürəcək, qalan ədədləri də nə qədər mümkündü ən kiçiyi götürəcək. Yox, məsələnin tərkibində bizdən ən kiçiyi soruşursa, o bir dənə x-i ən kiçiyi götürəcək, qalanları nə mümkünsə ən böyük götürəcək. Bura qədər tam aydın olmayan məqam varmı? Qalan tapşırıqda üzləyəcəm həmsən. Bu iki dənə əsas qaydalar. ən böyüyünü soruşanda Həmişə biz ən kiçiləri axtaracağıq. Ən kiçinin soruşarsa ən böyləri axtaracağıq. İndi məmlər, burada bir də məsələnin tərkibində müxtəlif müxtəlif sözü işlədə bilər. Və mən deyim ki, mə, burada ən çox oynadılar bizi sözdə. Sözlə yorulurlar. Bir müxtəlif sözü işlədə bilərlər. Bir fərqli sözü işlədə bilərlər. Bir də rəqəmləri müxtəlif sözü istifadə edə bilərlər. Baxaq görək məsələnin tərkibinə. Eee, 1-ci 3 ədəd 2 rəqəmli ədədin cəmi neçədir? 66. Bu ədədlərin ən böyüsü nəçə ola bilər? Deməli, baxıram. Bu bizim birinci ədədimiz. Bu ikinci ədədimiz. Bu da üçüncü ədədimiz. 3 üç dənə ədədin 3 dənə iki rəqəmlidir. Rəqəmlərin cəmi 66-dır. 3-cü x istidir. Bunu məlumdur. Ən böyüsünü soruşurlarsa, bu birləri ən kiçiyi götürəcək. Ən kiçiyi nəsadı burada? Ən kiçiyi iki rəqəmli ədədim. 10. Bu nə olacaq? 10. Onun üstünə 10-u gələrəm, üstə də x-i gələrəm, bərabərdir 66. O zaman x ismin nəçə olar mənim? 10 üstə 10 gələrəm, 20. 66-dan da 20 çıxanda nə qalır? Deməli, mənim burada ən böyük ədədi nəçə ola bilər? 46. Hər ikisini 10 götürdüm. 10, 10, 20-66-dan 20-ni çıxdım, qalıq 46. İndi məndən ikinci məsələmizə nə şərhnə fikir verək? Baxın, burada məsələn şərtin diqqətlə baxaq. Qırmızı seçək, Bu qırmızını seçə bilən. Bu məsələmizə fikir verin. Bax, bizə hansı söz veriblər? 3 ədəd müxtəlif kilərqəmlərin cəmi 105-dir. Bax, burada biz müxtəlif sözün görürdükmü məsələdə? Yox elə. Ba, Bax baxırıq buna indi. Üç ədəd müxtəlif iki rəqəmlidir. Mən deməli birinci ədədim yəni bir, 1, bu olsun ikinci, bu da olsun üçüncü ədədim. Birinci, yox, üçüncü x-dir. Bu məlumdur. Ən kiçiyi iki rəqəmli ədədimisə, deməli mənim. 10. Bunu 10 götürə bilmərəm. Bax müxtəlif veriblər burada. Bu müxtəlifi bayaq burada verməmişdilər. Mən rahat onu götürdüm. Burada mə müxtəlif veriblərmi? onu çıxaq ondan başqa ən balaca iki rəqəmli ədəd neçədir 11 mən deməli ikinci addım oldu 11 11 üstünə 11 üstünə 11-i gəldim üstünə də x-i gəldim bərabərdir neçəyə 21 üstə y = x = 105 x-in nə olacağı o zaman burada Deməli 105-dən 21 çıxanda nə çıxır? 105-dən 20 çıxdıq 85. Demə 84. Hə. Elə qaldı. Bəzən mən çıxmada səhvlər edirəm. E, 105-dən 21 çıxanda hə 84. Deməli mənim burada e, ən böyük ədədin nəsi oldu? Burada məndən bir dəfə burasını diqqət edə bildimi? Biz birincisində Asanlıqla hər ikisinin 10 götürdük. Amma ikincisində ikisinin 10 götürə bilmədi. Bax burada hər ikisinin 10 götürmüşdüm mən. Amma burada hər ikisinin 10 götürə bilmədi. Biri məcbur 11 bir götürdü. Bunu bildik necə götürdü 11-i? Aha. Bir də məndə, bax gəl indi bu dəfə burasə fikir verək. Burada tək müxtəlif soruşmur. Rəqəmləri müxtəlif soruşur. Deməli, bax indi bunu məndə bir dəsi də var. Ə, deməli belə burdan başlayıq bir dənə. 1-ci. Yenə 3 dənə ədədim var. Bu mənim 1-ci ədədim olsun, bu 2-ci ədədim olsun, bu da 3-cü ədədim olsun. 3-cü ədədim xdır. Bu həmişə məlumdur, onun da şim yoxdur. 3 ədəd rəqəmləri müxtəlif olan 2 rəqəmli ədədin cəmi 105-dir. Ən böyüsünü soruşur. Mənim ən kiçiyi 2 rəqəmlərdə mitsədir. Bax Ənçəki oldu 10. İkinci ədədim yenə 10 olacaq. Va nəyə görə? Deməli, çünki mənə deyir rəqəmləri müxtəlif olsun deyir ki, müxtəlif olsun. Va deyir rəqəmləri müxtəlif olsun. Əgər versaydı sadəcə bu məsələdəki heç biri. Sadəcə versaydı müxtəlif olsun. Mən bunun 1-in 10 götürəndə o, bunun 10 götürə bilməzdim. O, bunun 11 götürmə. Amma burada deyir ki, rəqəmləri müxtəlif olsun. Rəqəmləri müxtəlif. 10, 10 o da x. Üçünün cəmi nəçə elədi? 105. Deməli üstə gəlin eləyir bu. 105 20 üstə gəlsin x 105. x də bərabərdir 85. Amma mən eyni demək ki eyni məsələdir də burada. Abi burada bizim cavabımız nesi oldu? 84. Bir dənə sözü buraya saldılar, rəqəmləri sözün saldılar buraya. Mənim cavabım nə oldu? 85. İndi bir də məlumdur, bunun 4-cü tipi nədir? Bu məsələlərdə sadəcə 4 dənə tip var. Birincisində bizə sadəcə verirlər ki, 3 dənə ki rəqəmlə ədədlər, 2 dənə ki rəqəm. Burda nə müxtəlif sözün verməyirlər, nə də rəqəmləri sözün vermirlər. Sadəcə deyirlər ki, iki rəqəmli ədəddir. Burada bizim işimiz rahatdır. İkinci məsələ tipində bizə verirlər müxtəlif ədədlər. Müxtəlif dəyillərsə mən birin 10 götürsəm o bircə 10 götürə bilmərəm. Aydındır burası? 3-cü 3-cü məsələ tipində bizə müxtəlif demir, rəqəmləri müxtəlif deyir. Rəqəmləri müxtəlif deyirsə, mən bunun birin 10 götürsəm o bircə də 10 götürür, çünki 10 10, hər ikisi 010-dır. Amma mən burada 11 götürə bilməzdim. 13 deməli 22 götürə bilməzdim, nə bilim 33 götürə bilməzdim. Rəqəmləri müxtəlif olsun da, bunların hər ikisi 1 olmasın. Bir də məlumdur, bunun ən çətin versiyası nədir? Qəbul imtahanında, sertifikasiyə bununla bağlı tapşırıq o qədər düşmür, amma MİQ imtahanında toxunurlar bəzən. Nəyə? Həm bizə deyirlər, rəqəmləri müxtərif olsun, həm də ədədlər özü müxtəlif olsun. Bax, iki dənə müxtərif sözün verirlər burada. Bax, ən çətin məsələmiz burada bu olacaq. Üç ədəd rəqəmləri müxtəlif müxtəlif iki rəqəmlərdən cəmi 105-dir. Deməli həm rəqəmləri müxtəlif olmalıdır, həm də müəllimlər ədəd özü müxtəlif olmalıdır. Bax bunun da bir daha izahını verək. Sizin növbəsidir. Artıq bu tapşırığımız bundan bitir. Bu artıq ən çətindir. Yəni bu məsələnin tətbiqin e, belə deyildi reallaşdıra bilən e, müəllimlər çox asanlıqla məsələni həll edə bilər. Bu ən çətin versiyasıdır. Bir növ belə deyildi Azərbaycan dilinin sanki e, sintaktik təhlilidir. Deməli, məsələn, başlayırıq nəyə? 3 dənə ədəddir. Birinci ədədim, ikinci ədədim, bu da üçüncü ədədim. Məlumdur, üçüncü ədədim x-dir. Bundan işim yoxdur. Birinci ədədimdən ikincidən ədədim baxıram. Birinci mən buna 10 yazdım. 10 yazdım mı? İkincisinə 10 yaza bilərəm. Bə, digici bu gün müxtəlif olmalıydı. Ədəd müxtəlif olmalıydı. Bə yaxşı 11 yaza bilərəm. Yenə 11-deki rəqəmləri müxtəlifdir. Onu 11 u yazamadım. Bura nə yazacağım mən başqa? 12. Bitti. Deməli, üst üste gəldim bura. 10 üstə 12. 22 x gəldim elədi. Və cavabı da bunun ilə 105. 10, yox, 12 yox. 22. 22 üstə gəlsin x bərabərdir 105. x-lə bərabərdir 105-dən çıxaram 22-ni. Deməli x-lə bərabər nəyə? 83. 83 oldu. Deməli müəllimlər, bax bizim qəbulda inanın rəssimizə çıxan sadəcə bu 4 tip olacaq. Ya bizə deyəcəklər e, 3 ədədin rəqəmlərinin 3 ədədin cəmi deyək ki 105-dir. Ya deyəcəklər 3 müxtəlif ədədin Ya rəqəmləri müxtəlif və 3 ədəddir. Rəqəmləri müxtəlif müxtəlif ədədin. Baxın müxtəlifi 2 dəfə verəcəklər. Biz bu məsələmiz ki var. Bu məsələ sertifikasiya imtahanlarında ümumiyyətlə düşmür. Miq imtahanlarına isə həmişə düşmür ha. O 20 dənə riyaziyyat sualı var. 20 riyaziyyat sualının təqribən 4 dənəsi ən çətin tapşırıqlar olur. Ən çətin tapşırıqlardan əgər sual salmaq istəsələr, o zaman həmen sözdə həm rəqəmləri müxtəlif verəcəklər həm də müxtəlif sözün verilir. 2 dənə müxtəlif verilir. Amma bunlar həmişə düşmür. Qəbul edilən düşən hallar çox zaman baxın bunlardır. Ya müxtəlif iki rəqəmlə soruşurlar, ya da ki, ya da sadəcə iki rəqəmlə soruşurlar. Daha çox verilən tapşırıqlar bunlardır. Bir də müəllimlər, keçirik bunun indi ikinci bir versiyasına. Deməli ikinci versiyamız nədir, müəllimlər? Bu zaman bizdən ən böyüyünü soruşmurlar. Ən kiçiyini soruşulur. Va fikirlə, bizə məsələmizə eee deməli Ha, hə, baxın məsələnin tərcümədinə baxaq. 4 ədəd iki rəqəmli ədədlərin cəmi 382-dir. Bu ədədlərin ən kiçiyi nəçə ola bilər? 4 dənə ədəddir. Bu mənim birinci ədədim, bu ikinci ədədim, bu üçüncü ədədim. Bu da mənim dördüncü ədədim. Bu 4-cü həmişə xdır, 4-cü nööm arxayındır. Keçək 3-cülərə. 4 dənə iki rəqəmli ədədli məndən ən kiçiyini soruşur. Bu 4-cü ən kiçidir. Bunların mümkün ən böyüyünü götürüm. Ən böyük ədədim nəcisə də iki rəqəmli ədədim. 99. Sonra bu nəcis olacaq? Bu da 99. Niyə görə? Burada mən müxtəlif anlaşım veriblər. Yox. Sadəcə 4 dənə iki rəqəmli ədədin cəmi budur. 99, 99, 99, 3 dənəsi üstünə də x gələndə edəcək 100, deməli 382. 82. Deməli 3 dənə 99 toplananda nə çıxır? Deməli 300 300-dən də 3 çıxaq 297. 300 deməli 82 qalsın. 297 + x = 82 Bəli. Alo, səs gəlir, müəllim? Aha. Deməli, 3 dənəsini mən üstə topladım, indi 297. 382-dən də x 297-ni çıxanda x = deməli, qalır nə qədər? 85. Deməli, Bu ədədlərimizin ən kiçiyi nə ola bilər? 85. 85-dən balaca ola bilməz. 84, 83 və 82 ola bilməz. Ən kiçiyi 85 olmalıdır. İndi müəllimlər, bu məsələmizin ikinci tipinə gələk. Və burada nə soruşur bizə? 4 dənə müxtəlif iki rəqəmli ədədlər. Burada müxtəlif sözü var idi. Amma ikincisində müxtəlif məsələsi veriblər. Deyir 4 dənə müxtəlif iki rəqəmli ədədin İndi baxırıq nəyə. Deməli, keçə bir dən tapşırığımızda Şahnə müəllim sizə qoşulmamısan, yoxsa mən bildiriş gəldi məndə. Şahnə mən buradasız? Aha, bildiriş gəldi. Deməli xəttə varınız bəlkə də. Hə. Arzı məm nəsə sualınız var bundan bağlı? Hə. Aha, başlayaq onda. Deməli, mən buna bir dəyə baxaq. Burda bizə deyir ki, birinci də deyirdi Burda. 4 ədəd iki rəqəmli ədədin cəmi 382-dir. Burada deyirancə 4 ədəd müxtəlif iki rəqəmli ədədin cəmi 348-dir. Müxtəlif iki rəqəmlərdir. Yəni mənim bu birinci ədədim olsun. Bu ikinci olsun, bu üçüncü olsun, bu da dördüncü olsun. Bu dördüncü həmişə x-dir. Bununla işim yoxdur. 4 ədədi müxtəlif iki rəqəmlərin cəmi 382-dir. Bunun birincisi olacaq 99. Bunu da 99 götürə bilərəm. 98. 98. Bəs bunu da götürə bilərəm mən? 97, 99 götürə bilmərəm. Çünki ə, 97 üzəldik, 97-dir. 99 var, 98 də var. Ən kiçiyi 99-la 98-dən başla, 97 qaldı. 3-ün üstündə gələndə, bunun üstündə gələndə eləyəcəy cavabın 348. Deməli 99-unsa 98 gəlir nə qədə? Deməli 300, 300-dən deməli 1 299, 2297, 295. Əgər səhv çıxmasa, toplayıram. 295-i də bunların üçün toplayanda, bəzən mənim səhflərim burada çox olur. Həmişə toplamalarda, çıxmalarda səhflər edirəm tələskənlikdən. E, hə 295. 295 + x bərabərdir 348. X nimə bərabər olacaq mənim? 348-nin nə? Mhm. X də bərabər olacaq. Deməli 48 o da 5, 49, 50, 53. Ən kiçiləri mənim nəsi oldu? İnanın, tapşırıqlarda soruşurlar bəzən nəyi? Ən kiçiy ədədimin rəqəmlərinin cəmi nəcisdir? Əziyyət çəkirik, bu qədər tapşırığı yazırıq, tapırıq 52-ni. 1-ci variantda 52-ni vururuq, görürük B variantında yazıblar 7. Bu məsələdə ədəd məsələndə bizi çox tez çaşdıra bilirlər. Ona görə bir dəfə şərtin çox diqqətlə oxuyaq. Ən kiçiyin soruşursansa bizdən ən kiçiyin rəqəmlərinin bəzən cəmi soruşur. Keçən də sertifikasiyada ən kiçiyin rəqəmlərinin hasilini soruşmuşdular. 5-i vurduq 2-yə cavab elə idi 10. Ona görə həmişə də Bəli, ən böyük, ən kiçinin fərqini soruşa bilər, bəli. Ona görə bir dənə məsələlər yazan kimi, həmişə birbaşa cavabı tapan kimi variantdan onu yazmağa çalışmırıq. Məsələn, şərtimlərdən diqqətli oxu, görə görə bizdən nəyi soruşurlar orada. Məmlə gəldi bir dənə bura. Baxın, burada bizə deyildi ki, 4 ədəd müxtəlif iki rəqəmli ədəd. Burada deyir ancaq 4 ədəd rəqəmləri müxtəlif Yəni müxtəlif olmasa rəqəmləri müxtəlif olsun. Yəni mənim birinci ədədim, bu oldu ikinci ədədim, bu oldu üçüncü ədədim, bu da oldu dördüncü ədədim. Dördüncü də həmişə xdır. Bununla işim yoxdur. Birinci ədədim, ən böyük iki rəqəmli ədədim hansıdır? Rəqəmləri müxtəlif. 99-u götürə bilmərəm, çünki 99-un hər ikisi 9-dur, rəqəmlər eynidir. 98. Bunu 99, 98 götürə bilərəm. Aha, 98. Bunda nə deyəsən soruşdum bunu. bunu? Bax bu məsələnin içində bir dənə fikir verərək. Deməli, burada bizdən bir verə bilərlər ki, rəqəmləri müxtəlif, bir də verə bilərlər ki, rəqəmləri müxtəlif, müxtəlif iki rəqəmlər. Bax iki dənə müxtəlif artıqdır verərlər. Əgər iki dənə müxtəlif varsa, deməli burada bizdən həm bu ən çətin versiyasıdır artıq. Həm bizdən rəqəmlərinin müxtəlif olmasını istəyir, birinci qayda rəqəm, rəqəmləri rəqəmləri müxtəlif olsun. Həm də ikinci qayda özləri də müxtəlif olsun. Özləri. Deməli, əgər bizdə bu şərtdə ikinci müxtəlifi vermələr. Bizim bu gün bu tapşırığa baxaydı. İkinci müxtəlif burada yoxdur. Fərz edək yoxdursa, baxaq tapşırığıma. 1-ci oldu 98. 2-ci oldu yenə 98, 3-cü oldu 98. 3-ün üst üstə gəldi. Cavab neçə elədi? 3. Deməli 294 oldu. Hə, 294 + x = 353. X-im də bərabərdir nəyə? Hə. 353-dən deməli 294-ə çıxanda qalır deməli 53, o da 6 səhv hesablamasa 59. Əməsafə olarsa baxaq bir dənə. 59. Bəli. 59. Bizə nəyi soruşur burada? Ən kiçiyi nəçə ola bilər? 59. Bitti. Deməli, keçirik məsələnin fərqli bir formasına. 4 ədəd rəqəmləri müxtəlif iki rəqəmli cüt ədədin cəmi Dörd dənə rəqəmlər, rəqəmləri olsun. müxtəlif olsun. Həm də nə olsun onlar? Üç olsun. Üç olsun. Yenə 4 dənə ədədim var. Bu birinci, bu ikinci, bu üçüncü, bu da olsun dördüncü. Dördüncü x istə. Bunlar indi yoxdur. 4 dənə rəqəmləri müxtəlif iki rəqəmli düz ədəddən söhbət gedir. Ən kiçiyi Ən böyük 99 götürə bilərəm, müəllim? 98. <tə> Aha, 98. Sonra 97 96 94. Və bunların üçünü üst-üstə gələndə, yo 92 yox. Üçüncüsünü bilmirəm mən. Üçünü toplayım da üçüncüsü x idi. Aha. Üçüncü cavab nəcisə? Mən mənə lazımdır ki, 4-cü necəsə. 4-cünü tapa bilə. 4-cü necə olacaq? 336. 1 2 3, üçünü toplayanda deməli 90 90 270 8 6, elə də 14, belə 4 18. 270 288. Səcəlsin x = 336. X də bərabərdir 336-dan çıxaran 288-i x də bərabərdir nəyə? 12 burda, 36-da burda. 48 48, 48-dən. Hə. Deməli, mənim üçüncü ədədim nə olacaq? Dördüncü ədədimiz istədim, dördüncü ədədim. 48. Soruşduğu indi bəs dördüncü ədədimin rəqəmlərinin cəmi nə olacaq? O çıraqamların hasilini soruşa beləsə təbii ki 4 də 8-in də 32. Hə, yuvarlaqlaşdırma qalsın müəllimlər. Sonrakı dərsdə deməli müəllimlər, bu bizim bugünkü dərsimiz həqiqətən bizim riyaziyyat proqramında ehtimaldan sonra keçəcəyimiz ən çətin tapşırıqdır. Baxın müəllimlər, bunlar ən çətin tapşırıqdır. Bundan başqa riyaziyyatda bir dənə çətin tapşırığımız ehtimal nəzəriyyəsi qalacaq. Ehtimal nəzəriyyəsi ilə bu Ən böyük, ən kiçik ədəd, ən ardıcıl ədədlər məsələləri bizi həmişə çaşdırır. Bir də məllimlər açıqdır. Həm də özümüzü məllimlər qorxutmayaq ha. Burada məsələ qayda çətinliyi yoxdur. Burada diqqət çətinliyi olur. Həmişə diqqətimizdən qaça nələrsa ola bilər burada o bu məsələlərin tərkibində. Ona görə bunlarla bağlı testləri qrupa əlavə edəcəyəm indi. Keçən dəfə kəsr mövzusunu da izahlar qalıb. İndi də YouTube-u ona üçlüyürəm.